Gece birə işləyib vəkil Aqil Layıç hal-hazırda Nərmanov rayon polis idarəsindən çıxdı. İndi birazdan məsələ barədə açıqlama verəcək. İlk öncə qeyd edeyim ki, istintaqın detallarından bağlı məlumat verməyəcəm. Çünki detallarda orada bəzi şəxslər var. İndi gələcəkdə bunu cəmiyyət görəcək və ona görə iltisama imza atmışıq. Faktla bağlı cinayət işi açılıb. Cinayət işi dələduzluq külli miqdarda törədildikdə, bir də ki, saxta sənədlərin hazırlanması və ondan istifadə olunması bu bir növ mühacir alverməyə bənzər bir şeydir. Tofiq bəy bugünkü ittihamların hamısını rədd etdi, onu siyasi fəaliyyətinlə əlaqələndirdi və özü möhkəmdir və bütün dostlara salam dedi. İndi növbəti günlərdə mənim prosesual addımlar olacaq. O prosesual addımlarda da biz istintaq sirrini yaymamaq şərti ilə açıqlama verəcəyik. Bir şərtlən ki, dövlət orqanları şəxsin təqsirini, prezumsiyasını pozacaq, hər hansı bir məlumat verməsin. Məlumat versələr, biz də onu təqdim eləməyə məcbur olacaq. Nəticə olaraq qeyd etdiyim kimi, Cinayət Məcəlləsinin 178.3.2 hissəsi, yəni külli miqdarda dələduzluq və eyni zamanda Cinayət Məcəlləsi 320.1 və 2. hissə saxta sənəd hazırlama və eyni zamanda ondan bilə-bilə istifadə etmə maddəsi ilə faktla bağlı cinayət işi açılır. Hal-hazırda kimin təqsirləndirilməsi falan bəlli deyil. Tofiq bəy də hal-hazırda şübhəli şəxs kimi saxlanılıb və o təqsirləndirilən şəxs qismində cəlb olunmuyub. Sabah saat 10-da növbəti prosesual addımlar olacaq. Bununla bağlı da ictimaiyyətə açıqlama veriləcək. İstintaq hansı orqan aparır? Bakı şəhər Nərmanov rayon polis idarəsinin istintaq şöbəsi aparır. Düzənlədim. Tofiq bəy hələ şübhələnir. Şahidlər yox, başqa bir neçə adam var, dediyim kimi də. Şahid var, yəni iş üzrə zərər çəkmiş də olacaq çox ehtimal. Yəni amma bir dənə başqa bir təqsirləndirilən şəxs var. Mən onun təqsirini prezumsiyasını pozmamaq üçün ondan bağlı açıqlama verə bilmərəm. Ümumiyyətlə Tofiq Yaqub bu həbsin nəyə bağlı? Saxta sənəd. Yəni iddia olunur ki, var. Yəni biz görməmişik. Yəni istənilən halda o tip sənədlər bildiyiniz kimi prosesual qanunvericiliyə görə istintaq yekunlaşandan sonra müdafiə tərəfinə təqdim ola bilər. Çünki cinayət həkiminə xitam da verə bilər. Ona görə də bu istintaq sirridir. Dələduzluq cinayətində adətən zərər çəkmiş şəxslər olur, zərər çəkmiş şikayəti olur. Belə şikayət varmı? Yəni iddia eləyirlər ki, şikayət var, amma biz şikayəti görməmişik. Yəni dediyim kimi o tip məlumatlar Cinayət Prosesual Məcəlləyə görə, yəni istintaq yekunlaşanda müdafiə tərəfindən açıqlanır. Hal-hazırda biz mənəm Tofiq bəy deyən zamanda istintaq sirrinin yayılmamasına dair biz iltisama imza atmışıq. Ona görə də şəxslərin adını açıqlaya bilmədik. Saxlanma şəraiti necədir? Yəni özü dedi ki, normal şəraitdə gətirdilər. Hərdə saxlayıblar? 28 mayda hansı ki o müəyyən çap ilinə nəqiz mükafatının diplomunu götürməyə gedib, orada gətirdilər həmin idarəyə və münasibət normaldır, hər hansı bir şiddətdən söhbət gedə bilməz. Bir də evinə baxış keçirdilər, bildiyiniz kimi. Evindən götürülən bəzi əşyalar var və eyni zamanda üzərinə çıxan Amerika səfirliyinin verdiyi Seymur Həziyyə nisbətdə və eyni zamanda öz ailəsinə nisbətdə müəyyən yeni il hədiyələri var. Yəni o hansı spiri və yaxud da təbrik məktubudur. Yəni, onları da hələ götürdülər. Bank kartları çıxdı 2-3 dənə ailəsinə məxsus. Onları da sınır zərurəti olmadığı tərəfdə qaytaracaq. Tofiq bəy evindən çıxanlarla bağlı nəsə dedi? Özü bir mənalı şəkildə verilən ittihamların hamısını təqzib edir və qeyd edir ki, onun siyasi fəaliyyətindən bağlıdır və yola davam edəcəyini söylədi. Şübhəli şəxsin qismində saxlanma götürülür? Bəli, şübhəli şəxs qismində saxlanmadır. Aqil bəy, özü həbsini nəyinə əlaqələndirir? Özü siyasi fəaliyyətindən. Evində axtarış zamanı vəkil bəy özü iştirak edirmi? Yox, özü buradaydı. Maya xanım iştirak edib. Ailə üzvlərindən bir dənə, yəni evindən çıxan məsələləri də dediyi kimi, yəni o da pul məbləğindən bağlı deyil ki, atılıb. Məbləğ nə qədərdir? Orada qeyd olunurmu? Məbləğ 5000 euro deyəsən, amma dəqiq bilmirəm, çünki biz hələ
o həmin protokolda iştirak eləmədiyiniz üçün, vəkil kimi sonradan qoşulduğum üçün o prosesdə iştirak eləməmişəm. İndi sabaha və yaxud da obisi günə yəqin ki, verilmənin açıqlaması olacaq. Təşəkkür edirik. Tamam, Vəkil Agil Layacın yəqin ki açıqlamasını dinlədiniz, bildiniz. Bu tamamilə absurd, qondarma, ittiham, şərdir. Tofiq Yaqublu ümumiyyətlə yəqin ki onun fəaliyyətini izləyən bir izləyənlər olubsa bilir ki, Tofiq Yaqublu daima hansı maddə ilə ittiham edirlərsə mühacir alverindən, çünki vəkil artıq indi onu bildirdi. Vəkil mühacir alverindən bağlı. O daima həmişə bunun əleyhinə olub və bununla bağlı mübarizə aparır və açıq şəkildə də bununla bağlı postları da var. Təsəvvür edin ki, demokratiya uğrunda mübarizə aparan adamı həbs ediblər ki, sən heç vaxt demokratiya uğrunda mübarizə aparmamısan. Təsəvvür edin ki, Tofiq Yaqublu mühacir alverinə qarşı həmişə prinsipial mövqeyi olan, bunu həmişə qınayan və bunun əleyhinə olan bir adamı indi bugün mühacir alverinlə həbs ediblər. Evimizdən çıxan pul, daha doğrusu evimizə qoyduqları pul bizim ailəyə məxsus deyil. Bu pullar özləri, polislər onsa bugünlərdə pul gəzdirirlər. 40 min avro, 40 min dollar hara istədilər, qapı-qapı gəzdirirlər. Kimi şərləmək lazımdırsa onu da evinə qoyub götürürlər. Pulu necə qoyublar? Anamla polislər çıxıblar yuxarıki evə. Həmin vaxtı da polislər gətirib anamın yatdığı balışın altına qoyublar. Yəni hər gün yatdığı yerin balışın altına pulu qoyublar. Sonra yuxarıdan göyə gəlib aşağıki evdə baxış keçirəndə sürpriz açıblar ki, bəy oradan pul çıxıb. Bizim anamın bizim evdə yalnız 200 avro və 100 dollar olub. O da anamın dişi ilə bağlı ciddi problemləri var idi. Dişi üçün ayırdığı pul olub. Hətta qonşu da gəlib dedi ki, bugün məndən 50 manat borc alıb. Bizim evdə pul olmayıb. Müxalifətçinin evində heç vaxt pul olmur. Elə olsaydı biz elə niyə bütün günü hakimiyyəti tənqid edir, əgər yaxşı şəraitimiz olsaydı, yaxşı güzaramız. Bizim problemimiz olur ki, ölkədə demokratiya yoxdur. Və bu Tofiq Yaqubun həbsi, bugün şübhəli şəxs qismində saxlanması, daha sözsüz ki, sabah cinayət işi açılacaq və sanksiya veriləcək. Bu həbs birbaşa İlham Əliyevin sifarişidir və bugün də biz onu istisna eləmirdik, onsa bilirdik ki, bu repressiya başlayıbsa 100% bizdən yan keçməyəcək, elə də oldu. Və Tofiq Yaqubun həbsi birbaşa İlham Əliyevin sifarişidir. Tofiq Yaqubun başına gələcək, gətiriləcək hər şeyə görə İlham Əliyev məsuliyyət daşıyır. Çünki bilirsiniz ki, Tofiq Yaqublu dəfələrlə həbsdə olunub, istər inzibati qaydada, istər cinayət barəsində cinayət işi açılıb və bu dönəmlərdə kifayət qədər ciddi işgəncələr görüb. İndi düzdür, bugün vəkil dedi ki, heç bir işgəncə olmayıb və 28 may ərazisindən həbs eləyiblər, oradan saxlayıblar. Amma bu da dəlalət eləmir ki, ona işgəncə verəcəklər ya yox. Çünki biz bilirik ki, polis bölmələrində belə dünən Mahiyyətin Orucovun öz açıqlaması var idi ki, onu 32-ci polis bölməsində fiziki zorakılıq göstəriblər, pis rəftar ediblər. Yəni o istisna olunmur ki, o münasibət Tofiq Yaqubluya da qarşı olmaya bilər. Çünki biz bunun dəfələrlə şahidi olmuşuq. Ona görə bir daha bildirəm ki, Tofiq Yaqubluya qarşı sürülən ittihamlar tamamilə əsassızdır. Ümumiyyətlə onu da deyim ki, bizim evdə adətən pul anamda olub, atam anamdan pul alıb. Yəni nə mənada ki, büdcəmiz həmişə anaya baxıb, anada da nə olub? Yəni ki, anamın da büdcəsi məlum məsələ. Qonşudan 50 manat borc alıb, dişi üçün də ayırdığı bir məbləğ var idi və onu da polislər özləri ki, polislər onu ayrı zərfə qoydu. Özlərinin gətirdikləri, qoyduqları pul isə ayrı zərfə qoydu. Yəqin ki, indi bunun da bir artıq izahı var ki, nəyə görə belə eləyiblər. İndi budur, sabah yenidən istintaq gərək, prosedur olacaq. Sabah saat burada 10-da başlayacaq. Yəni, bilmirəm nədə olacaq, amma böyük ehtimalla ki, sabah barəsində həbs qəti imkan tədbiri seçiləcək. Amma dələduzluq edənlər, yəni Tofiq Yaqubun birisi hər bir insanın evində normalda 5 min dolar, 10 min dolar bu işin başqa bir tərəfi. Amma bir evə ki gətirib bizim evə pul qoymaq, yəni çünki bu elə bir məsələdir ki, son zamanlar görürük də, kiminsə, məsələn, Avzas Mediada şkafın üstündən çıxır, Qubad İrbadoğlu'nun ofisindən çıxır. Bu günlərdə bu pullar çox çıxır. Hakimiyyətdə birinci deyəsə, o bir də lətifə var, dovşanın qulaqlarını kəsirlər dovşanlar, sonra sayılar ki, neçə qulaqlı. Hakimiyyət əvvəlcə həbs eləyir, sonra fikirləşir ki, hansı ittihamdan onu həbs eləyir, nə ittiham qoyur. Hazırda elədir, əllərinə pul alıblar, qapı-qapı gəzirlər ki, hansı kimi daha doğrusu şərləmək üçün, istifadə eləmək üçün o pullardan istifadə edirlər. Tofiq Yaqubu da onların qurbanlarından biri. Allah